Salam dəyərli Reaksiya TV izləyiciləri. Siyasi Reaksiya efirdədir. Studiyada aparıcınız mən Röya Rəfili. Siz həftə boyu gün ərzində bir neçə dəfə davam edən canlı yayımlarda ölkə gündəmini Reaksiya TV ilə izləyə bilərsiniz. Verilişlərimizi davamlı olaraq izləməyi, bəyənməyi və paylaşmağı unutmayın. Həmçinin canlı efir müddətində bizə suallarınızı da ünvanlaya bilərsiniz. Bu dəfə bizim qonağımız iqtisadçı ekspert, keçmiş millət vəkili Nazim Bəydəmirlidir. Biz onunla ölkə gündəminin, xüsusən də unun, un məhsullarının çörəyin bahalaşmasını müzakirə edəcəyik. Hoş gəlmisiniz Nazim Bey. Təşəkkür edirəm. Sizi gördük, daha yaxşı olduq. Tamaşaçılarınızı da salamlayıram. Aha, təşəkkür edirəm. Son günlərin ən aktual mövzusu da ölkədə onun qiymətinin bahalaşması. Yəqin ki, bilirsiniz. Bir çox unlar adad yazılıb. Karmen ununun kisəsi 26 manatdan 36 manata qalxıb. Fado oğlunun kisəsi 28 manatdan 38 manata. Sümbül ununun kisəsi isə 29 manatdan 39 manata qaldırılıb. Yəni, çörək və un məmulatlarının bahalaşması qaçılmazdır bu unun müqabilində. Bunun hansı fəsadları ola bilər? Ondan başlayaq ki, biz cəmiyyət olaraq təbii ki, nəticəni müzakirə etməyə öyrəşmiş. Bu nəticəni yaradan bir çox səbəblər var və səbəbləri adətən nə hökumət müzakirə edilir, nə də ki, cəmiyyət hökumətimlə təşviq edir bu müzakirələr aparmağa. Hamıya bəlli idi ki, keçən ildən Rusiya Federasiyası deyək ki, taxıl və buğda, yəni ümumiliklə taxıl məhsullarını, günəbaxan yağı, digər məhsulların hamısına demək olar ki, aksiz vergilər tətbiq edir. Yəni, ixrac üçün bu məhsullar ixrac olunan zaman satıcılar aksiz markası, aksiz vergisi ödəməlidirlər. Təqribən bu günlərə qədər hər həftə dəyişmək şərti ilə buğdanın da ərzaq buğdasının aksizləri artırılır. Bugünə təqribən 80 dollardan yuxarıdır. Və Rusiya hökuməti bunu elan edəndə öz daxili istehsalını güya, daxildə qiymətlərin bahalaşmasını önləmək üçün bu addımı atırdı. Əslində, Avropa Birliyinə və digər ölkələrdə illər boyu onun tətbiq etdiyi qazdan silah kimi istifadəsi indi bizim kimi ölkələrə Rusiyadan asılı vəziyyətdə qalmış, yəni həm də ərzaq təhlükəsizliyi baxımından asılı qalmış ölkələrə bu yollarla təsir göstərir. Və hökumət bunu görməliydi, bilməliydi, çünki mən şəxsən və digər ekspertlər də illər boyu biz müraciət etmişik və deyirik ki, daxildə istehsalı stimullaşdırmaq üçün məmur sahibkarlığını ləğv etmək lazımdır, monopolistləri dəstəyi azaltmaq lazımdır. Ümumiyyətcən, monopolistlərə dəstək vermək lazım deyil, əksinə onları bu sahələrdən uzaqlaşdırmaq lazımdır. Siz adını çəkdiyiniz un brendləri 3-4 məşhur istehsalçılara məxsusdur. Bunların hamısı ərzaq buğdasını Rusiyadan alır və ərzaq buğdasını Rusiyadan alaraq həmin müəssisələr əlavə dəyər vergisindən azaddırlar Nazirlər Kabinetinin qərarı ilə. Eyni zamanda daxildə un istehsalçılar, həmin un istehsalçısına həm də daxildə unun istehsalından əlavə dəyər vergisindən azaddırlar. Beləliklə, həm də onlara may ayından bəri hökumət hər tona 200 dollar subsidiya verir. Adını da belə qoyublar ki, biz daxildə onun bahalaşmasının qarşısını alırıq. Təbii ki, bu yarımçıq addımlardır və bunlar ancaq monopolistləri ayaqda saxlamaq üçün idi. Dediyim kimi, bunlar da dövlət büdcəsinin səmərəsiz xərcləməsinə gətirib çıxardırdı. Nəticə etibarilə dünyada qiymət artımı olmuş olsa da belə, ümumilikdə, bilirsiniz, 2011-ci ildən ən yüksək qiymət artımı var idi. BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Agentliyinin yaydığı məlumatlara görə, keçən il noyabr ayına ümumilikdə qiymət 3% bahalaşıb dünyada. Azərbaycanda bu bahalaşma çox sürətlə gedir. Təsəvvür edin ki, siz sadaladığınız rəqəmlər haradasa 50%-ə yaxındır bahalaşma. Bəzi məhsullarda, bəzilərində daha az, daha çox. Yəni, onun məsələsi, problemi bizim illər boyu hökumətimizin subsidiyalaşma siyasətini subsidiya verərək, əkin sahələri kağız üzərində daha çox göstərilərək, dövlət vəsaitlərini mənimsəmə mexanizmindən keçib və ölkədə əkin sahələrinin məhdudlaşdırılmasıyla, yəni onların sıradan çıxarılması. Çünki su və təsərrüfat, melorasiya, su təsərrüfatı səhmdar cəmiyyətinə illər boyu 100 milyonlarla vəsaitlər hər il, elə il olub ki, bizim xatirimizdə 700 milyon, 800 milyon bir səhmdar cəmiyyətə vəsait ayrılıb dövlət büdcəsində. Ancaq bütün regionlarda, Mil, Muğan düzündə, digər yerlərdə, baxın görün, şoranlaşma nə səviyyədədir.
vətəndaşlar torpağı əkmək becərməlidirlər. Məhsul bolluq olmalıdır və bunu da subsidiyalaşmayla həyata keçirmək olmalıdır. Çünki subsidiyalaşma birbaşa gelir monopolistlərin ciblərinə. Bu mənada unun bahalaşması indiki kənd təsərrüfatı və dediyim kimi kənd təsərrüfatı siyasəti eyni zamanda meliorasiya və su təsərrüfatının kənd təsərrüfatına dəstəyi, dırnaq arası dəstəyi nəticəsində bugünə düşmüşük. Biz hər il ithalımızı artıra-artıra gedirik və bu ithalın da əhəmiyyətli hissəsi Rusiyanın payına düşür. Yəni biz ərzaq buğdasının əksəriyyətini Rusiyadan ithal edirik. Rusiya bir tərəfdən qiymətləri suyunu artırır bizim kimi ölkələrə siyasi təzyiq eləmək üçün. Digər tərəfdən biz Qazaxıstandan ithalı azaltmışıq. Bu ithal da əslində bizi deyək xilas edən moment deyil. Əslində hökumət məndən də gözəl bilir ki, biz daxildə istehsalı stimullaşdırmalıyıq, daha çox məhsul bolluğu yaratmalıyıq ki, biz xarici təzyiqlərdən aşağı olur. Çünki hökumətin özünün etiraf etdiyi rəqəmlərə görə təqribən 30%-dən yuxarı ithal inflyasiyası mövcuddur. Yəni ithal məhsullarından, çünki siz də bir alıcı olaraq, istehlakçı olaraq gedin mağazinlərə, fabriklərə, yəni marketlərə, digər yerlərə aldığınız məhsulların, yəni 30 məhsul alırsınızsa onun təqribən 27-si xarici ölkələrdə istehsal olunmuş məhsullardır. Niyə Azərbaycanda bu problemlər var? Bu səbəbləri ki mən sadaladım. Bu səbəbləri müzakirə etmək lazımdır. Necə etmək lazımdır ki, sahibkar yerdə fermer təsərrüfatları daha yaxşı işləsinlər, daha məhsuldarlıq daha artsın. Necə etmək lazımdır ki, fermerin ucuz maliyyə resurslarına əl çatanlığı olsun. Necə edək ki, biz xarici ölkələrdən ərzaq və qidə asıllığımızı azaldaq. Çünki ərzaq təhlükəsizliyi milli təhlükəsizliyimizin əsas elementlərindən biridir. Bunu yaddan çıxartmaq lazım deyil. Yoxsa hər kəs öz sahəsində bir PR kampaniya aparır. Kənd Təsərrüfatı Nazirliyi aqrar ticarət şirkəti yaradaraq, yəni ticarətlə məşğul olur. Ancaq bütün dövlətlərdə, bazar iqtisadiyyatı adlanan yerlərdə heç bir nazirlik nə ticarətlə, nə də iqtisadi fəaliyyətlə məşğul ola bilməz. Bizdə də yeri gəlmişkən, antinisar fəaliyyəti haqqında Azərbaycan Respublikasının qanunu var, mövcud qanunvericilikdə. Mərkəzi icra hakimiyyət orqanı, yəni dövlət orqanlarının hər hansı bir ticarətlə, hər hansı bir iqtisadi özəl sahələrə icazə verilmiş sahələrlə məşğul olmaya ixtiyarları yoxdur. Ancaq bizdə ilbəil bu proseslər artır. Nazirlər öz yanlarında MMC-lər, ASC-lər yaradır, dövlət vəsaitlərini belə səmərəsiz xərcləyir. Mən onu bir tərəfdən sevinirəm ki, bu mənada ki, hökumət bu subsidiyalaşmadan imtina edir. Yəni, siz təsəvvür edin ki, sizin yəni, əvvəllər də jurnalist fəaliyyətində məşğul olmuşsunuz və görürdünüz ki, İqtisadiyyat Nazirliyinin əvvəllər bir antinsar departamenti var idi, düşürdü çörək pişirmə sexlərinin üzərinə, kiçik məhəllə mağazalarının televiziya televiziyalarda göstərirlər ki, siz niyə çörəyi bahalaşdırırsınız? Axı, çörək undan istehsal olunur, unda buğdadan istehsal olunur. Buğdanın qiyməti artırsa, bu bədbəxt sahibkar, mikro sahibkar, hansı ki, məhəllə mağazinində işləyən o çörəyi necə bahalaşdırmasın? Yəni, məntiq budur. Əgər bazar iqtisadiyyatı deyir isə, dövlət orqanları bazar iqtisadiyyatına müdaxilə etməsinlər. Qoyun sahibkarlar normal, un dəyirmanları daha çox adam un dəyirmanı qursun. Niyə? Qədəbəydə, digər bölgələrdə, əksər bölgələr, niyə un dəyirmanları yoxdur? Yəni, kiçik un dəyirmanları. Siz Rusiyadan misal götürün. Elə bölgələr var ki, bir rayonda 5-6 dənə un dəyirmanları, təbii ki, onda rəqabət yararır, düzdür. Rusiya əslində ən böyük taxıl ixracatçısıdır. Yəni, son bir neçə ildə elə illər olur ki, 100 milyon ton, elə olur ki, 120 milyon ton, buğda satıb xaricə, taxıl satıb. Yəni, Rusiya artıq Amerika Birləşmiş Ştatlarını və Kanadanı ötüb taxıl ixracında. Yəni, bir neçə ildir bu davamlı olur. Nəyin hesabına? Və bu kənd təsərrüfatına dəstəyin hesabına. Rəqabətlik mühitinin adım düzdür. Rusiyanı biz örnək kimi götürmürük. Sadəcə, münbit torpaqları daha çoxdur, geniş əraziləri var. Taxıl da ən asan, ən əz əmək tutumlu bir istehsal sahəsidir. Yəni, ancaq bizdə nə baş verir? Bölgələrdəki olan torpaq sahələri kimlərin əlindədir? Əgər icra başçısı gəlir orada bir torpaq sahələrində sahibkarlarla məşğul olursa və yaxud inzibati orqanların rəhbərləri, bunu axı hamı bilir, bizdən əlavə, siz təsəvvür edin ki,
ölkü başçısı televizyon ekranlarından su təsarifatı, melorasiya təsarifatının rəhbərini dəyişən zaman özü etiraf etdi ki, bizə məlumatlar gəlir ki, hər hansı bölgələrdə suyu verirlər, hər hansı məmurun, hər hansı bir deyək ki, oliqarxın torpaq sahələrinə ancaq fermerlər susuz qalırlar. Və sosial şəbəkələrdə də kifayət qədər video reportajlar var, video paylaşımlar var. Sahibkar becərdiyi məhsulu, əkdiyi məhsulu su çatışmamazlığı ucbatından deyək ki, yanır, keçir, kül olur və o video çəkib paylaşır. Və təsəvvür edin ki, su təsərrüfatının inkişafı üçün su anbarlarının tikilisinə Azərbaycanda energetikadan sonra daha çox vəsait yatırılan birinci sahədir. Həm buna dövlət neft fondundan vəsaitlər ayrılıb birbaşa, həm dövlət büdcəsindən vəsaitlər ayrılıb, bir neçə su anbarları əlavə tikilib Şəmkirdə, deyək ki, Samur Abşeron kanalı yenilənib, Yuxarı Qarabağ kanalı və digər kanallar. Yəni, ancaq elə mənim bir tələbə yoldaşım var, İlqar Məmmədov, həmçə ondan misal çəkirəm, Saatlıdan. Və adam deyir ki, bizim kətdə su yoxdur. Yəni, biz, indi bir neçə gün bundan qabaq mənimlə görüşdəydi, ki, biz, yəni, bostançılıqla məşhur olan regionlar, Sabirabad, Saatlı və digər regionlar, yəni, biz mağazından alırıq bostan bitkilərini. Pomidor, xiyar, nə bilim, qarpız yemiş, buradan alırıq. Yəni, kəndlərdə digər ölkələrdə istehsal olunmuş məhsullar gətirilir, satılır. Yəni, bizim ənənəvi kənd təsərrüfatı bölgələrimizdə nədir? Çünki o gümüş kanal deyilən kanal, hansı Çar Rusiyası vaxtında çəkilmiş Bəhramtəbin. O su təmin olunmur. Orada çünki başqa bir oliqarx, məşhur bir oliqarx var Azərbaycanda. Hansı ki, 100 milyonlarla dövlət vəsaitini Xəzər adalarına sərf etdiyi adam var. Onun deyir sahələrində çirçiraqdır. Yəni, suyun hamısına verilir, vətəndaşlara su verir. Yəni, bunu ölkə başçısı, belə deyək ki, bu prosesləri daha məlumatlıdır. O statistik rəqəmlərin necə yanlış verilməsi ilə bağlı da o, deyək ki, misallar çəkib və burada məsələ ondan ibarətdir ki, biz iqtisadiyyatımızda nə prosesin baş verdiyini biz birinci diagnostik eləməliyik ki, bizim problemimiz nədir, xəstəliyimiz nədir? Xəstəliyimizin də başında duran, bax bu məmur sahibkarlığıdır. Hər yerdə bahalaşmanın bircə səbəbi var. Yəni bilin, bu agah olun. Nə qədər pul paylasanız da hökumət olaraq, hər hansı bir sahələrə, əgər onlar real sahibkarlığa getmirsə, təbii ki, rəqabət yoxdursa, hər hansı bir böyük bir agra holdingin, agra parkın, rəhbərliyin kimin olmasından asılı olmayaraq, yəni bunlar torpağa bağlı insanlar deyillərsə, təbii ki, burada mənimsəm olacaq, müxtəlif maliyyə mexanizmlərindən yayınmalar olacaq, bir müddətdən sonra onları tutacaqlar, korrupsiya ilə bağlı, deyək ki, cəlb edəcəklər. Yəni, bunun başqa yolu yoxdur. Ona görə rəqabət mühitini təmin etmək lazımdır. Sahibkarlığa azad sahibkarlığın inkişaf üçün şərait yaratmaq lazımdır. Bunun sağlam resepti budur. Rəqabət. Nazim bəy, 2 gün əvvəl Azərbaycanın iri un və çörək istehsalçıları müraciət yaymışdılar. Adları göstərilmirdi, elə başlıq da bu cür verilmişdi ki, iri un və çörək istehsalçıları. Həmin istehsalçılar, mənə maraqlı gəldi ki, niyə rəsmi qurumlar, dövlət rəsmiləri hər hansı bəyanat vermirlər, nə səbəbdən açıqlama vermirlər, niyə un qalxır, niyə onu hər hansı bir dotasiyayla yaxud hər hansı bir yolla qiyməti tənzimləmək mümkün deyil, amma veriblər həmin adları məlum olmayan istehsalçıları qabağa ki, onlar açıqlasınlar. Yəni, buna nə ehtiyac vardır? Onlar açıqlasınlar ki, nə səbəbdən, hansı səbəblərdən un bahalaşır? Nə açıqlayacaq ki? Deyəcək ki, Rusiya buğdanı baha satır və mən buğdanı baha alıram, buğdanı qiyməti baha alıram. Niyə hökumət rəsmisi açıqlama vermir bu iki gündə? Axı, dediyim kimi, indiki durumda hökumət nə deyə bilər? Yəni, indiki durumda. Səbəb bəllidir. Dediyim kimi, əvvəlki illərdə sanki digər sahələrdə bahalaşma yoxdur. Ancaq düşürdülər çörək sexlərinin üstünə. Bəli. Yəni, palas-palas reportajları verirdilər. Ancaq indiki, mən hesab edirəm ki, indi İqtisadiyyat Nazirliyi normal düşüncə ilə belə normal da reaksiya verir. Niyə normal reaksiya verir? Bəllidir ki, subsidiyalaşma, yəni yerli istehsalçılara hər tona 200 dollar verməklə biz büdcənin xərclərini artırmış oluruq və heç bir nəticəyə də gələ bilməyəcək. Hökumət əlində olan instrument
onun apardığı fiskal siyaset. Fiskal siyaset nedir? Kömürü rüsumların, vergilerin azaldırılması. Yani siz buğdanı əlavə dəyər vergisindən azad edirsiniz, ancaq unu azad etmirsiniz. Bayağılar misal çektim ha. Rusya'dan siz görürsünüz ki Rusya hükümeti belə bir addım atdı, aksiz. Aksiz tətbiq edir. Bu avtomatik olarak o aksizin dəyəri qədər sizin buğdanızın maya dəyəri artacak. Siz ne etməliydiniz? Baxmalıydınız ki, təbii ki bu yerli istehsalçıları həmin %100 o məhsulu buğdanı Rusya'dan getirir. Və bunun qabağını nə cür almaq olar? Təbii ki, digər sahibkarlara un gətirməyə əlavə dəyər vergisini götürməliydiniz. Yəni, məntiq bunu deyirdi, iqtisadi məntiq. Bunu etməmişdən siz yarımçıq bir datasiya verməklə güven buradakıları ayaq üstündə saxlayacaqsınız. Yəni, qeyri-mümkündür. Bunlar yenə də taxılı xaricdən almalılar. Və ikinci bir məsələ, taxılın ölkəyə daxil olmasını siz diferensiallaşdırmalıydınız. Yəni, hamısını siz sahibkarlara elə yönəltməlisiniz, elə istiqamətlər verməlisiniz ki, başqa ölkələrdən də taxıl ixrac edir. Düzdür, bizə ən yaxın ölkə Rusiyadır, daha çox məhsul ixrac edən. Ancaq ona qədər də ixraldan asılılığımızı nə cür azaltmaq olardı? Yerdə taxıl istehsalını artırmaq. Nə eləmək lazım idi? Bir neçə il bundan qabaq kampaniyaçılıq idi, pambıq əkmək. Hətta belə taxıl sahələrini götürürdülər rayon icra başçıları, pambıq əkirdilər. Pambıqla sən nə eləyə biləcəksən? Onda nəticəsi olmadı. O, təbii ki, olmaz. Yəni, kampaniyaçılıqla iqtisadiyyatı idarə etmək mümkün deyil. Mən deyirəm ki, vergi gömrük siyasəti bir yerdən aparılmalı. Dəqiq bilməlisən ki, sən ölkədə nə qədər mal istehsal edirsən və ölkəyə nə qədər mal idxal olunur. Bunun dəqiq statistikası bilinəndən sonra Nazirlər Kabineti oturmalıdır, fikirləşməlidir ki, biz əcəba nə etməliyik ki, bu daxili istehsalı artıraq və xaricdən asılılığımızı aşağı salaq. Yəni bu müxtəlif addımlar var. Yəni yerdə vergi güzər. Düzdür, kənd təsərrüfatı mallarının istehsalı əslində vergidən azaddır. Eyni zamanda söhbət taxıldan, buğdadan gedirsə, onların satışı da hətta belə əlavə dəyər vergisinə cəlb olunmur. Torpaq vergisindən azaddırlar. Yəni siz nə eləməlisiniz? Araşdırmalıydınız ki, hər rayonda nə qədər taxıl əkənlər var. Və dediyim kimi, əvvəlki illərdə taxıl sahələri şişirdilərək, çünki subsidi əvvəlki illərdə əkin sahəsinin həcminə görə verilirdi. Bəli. Əksər rayonlar, rayon başçıları yazırdılar, amma bunu mən demirəm, bunu Hesablama Palatası deyil, Maliyyə Nazirliyinin araşdırması deyil və illər boyu bu proses davam edirdi. Eyni zamanda hökumət bir üst qurumlar yaradır, agralizing, misal. İndi də o davam edir o siyasət. Agralizing vasitəsilə 10 milyarddan yuxarı vəsait verilib bu illər ərzində. Necə olur ki, Minsk Belarus zavodunun traktoru 8000 dollar olan qiyməti gəlir Gədəbəyin sahibkarına, fermerinə 32000 manata verilir. Təsəvvür edin ki, 8000 dollar dolların 78 qəpik olan vaxt və təqribən 45 dəfə bahasına satılır. Digər kənd təsərrüfatı texnikaları da onun kimi. Arada müxtəlif şirkətlər qoyulur, agralizing hər hansı bir tenderi keçirir kağız üzərində. O verilir hər hansı bir oradan da atqatlar filan. Yəni beləliklə, hökumət özü maliyyə resursları mənimsənilməsi üçün şəraitlər yaradır. Mən ona görə hesab edirəm ki, Yeni İqtisadiyyat Nazirliyi, yəni əslində bunu, bu subsidiyalaşma siyasətindən tam əl çəkməlidirlər. Hökumətə tövsiyə eləməlidirlər. Ölkə başçısına çıxıb bu problemləri açıq-aşkar çılpaqlığınla deməlidirlər. Subsidiyalaşma dotasiya olur nəticəyə görə. Sən istehsal etdiyin məhsulun və istehsalı nə cür stimullaşdırmaq olar? İldə, biz bunu bir neçə dəfə illər boyu demişik. İldə təqribən 700-800 milyon manatlıq dövlət öz ehtiyaclarını qarşılamaq üçün. Ərzaq təminatını təmin eləmək üçün, yəni hərbinin, hərbiləşdirilmiş strukturların, internat məktəblərinin, digərlərinin, yəni bir deyək ki, ərzaq təminatı üçün tenderləri, satın almalar həyata keçirir. Siz hökumət olaraq çıxış eləməlisiniz, çıxmalısınız ilin əvvəlində ki, bu il bizim ehtiyacımız, necə ki, bu Amerikada bu belə baş verir. Bütün iqtisadi inkişaf etmiş ölkələrdə iqtisadiyyatı nə cür hökumət tənzimləyir? Mən onlardan misal çəkim, bizim hökumət də onu götürsün. Deyir, elan edilir ki, bu il
dövlətin ehtiyacları üçün biz misal üçün 100 min ton soğan alacağıq və yaxud 200 min ton kartof alacağıq və yaxud falan qədər düyü alacağıq. Daxili istehsalçılara bir mesaj verilir. Və bazar iqtisadiyyatı olan şəraitdə sahibkar da fikirləşir. Ölkənin bu il ehtiyacı bu qədərdir. Və bunu mən hansı məhsulu əksəm, daha mənfəətlə çıxacaq. İş adamı da onu planlaşdır. Ancaq bizdə nə baş verir? Bu 800 milyon, 1 milyon, hansı ki dövlətin özü xərclədiyi vəsaitlər var. Ha? Biz vətəndaşlar olaraq təlif duraq kənar öz ailə büdcəmizdən danışmırıq. Dövlətin büdcəsini müzakirə edirik. Bunlar o zaman çıxırlar, deyirlər ki, biz yerli mal alacaq. Yerli malda, ancaq nə baş verir reallıqda? O satın almalar haqqında qanun, bu adicə kağız üzərində yazılır. O tenderlər keçirilir. Həmin qurumları rəhbərlərinə yaxın olan şirkətlərə verilir. Onlar da gedir Pribaltikadan kartof gətirir, Belarusdan kartof gətirir, misal üçün İrandan keyfətsiz kartof gətirir və yaxud Pakistandan hətta belə kartof gətirir, ancaq Gədəbəyli, Şəmkirli, nə bilim ki, Tovuzlu, Cəllabatlı o kartofunu dövlətə sata bilmir. Dövlətə sata bilmir. Dövlətə sata bilmir. Yəni bunun əsas bizim öz istehlakımızı və dövlətin ehtiyacları İqtisadiyyat Nazirliyi ortalığa çıxartmalıdır, qoymalıdır ki, biz bunu öz yerli istehsalımızdan almalıyıq. Düzdür, bir neçə il bundan, təqribən 2 il bundan qaba, bizim ciddi səsləndirdiyimiz fikirlərdən sonra Cənab Prezidentin təşəbbüsü ilə Nazirlər Kabineti bir qərar qəbul edilib, əgər tenderlərdə, satın almalarda qiymət adekvatdırsa, yəni, xarici təhcizatçı ilə, deyək ki, siz Belarus kartofunu gətirirsiniz və yaxud Gədəbəy kartofu. Yerli kartof hətta belə 20% baxı olsa da, yerliyə üstünlük vermək tövsiyəsi var. Məcburiyyəti yoxdur. Yəni, tövsiyə edilir ki, siz yerli mal alın. Və təsəvvür edin ki, 20% əgər bizim məhsullar baxı olsa da belə yerli məhsul, həmin dövlət qurumları onu almalıdırlar. Ancaq o tenderlər hamısı dediyim kimi kağız üzərində keçirilir. Və bu keçirilən tenderlərin nəticəsi olaraq biz bazarlarda, digər yerlərdə də adekvat olaraq sahibkar, əgər yerdə sahibkar istehsal etdiyi məhsul bahadırsa, deməli, nə eləyəcək? Xaricdən gətirəcək. Xaricdən gətirmək daha asan olur. Asandır. Qaydaq buğdaya, ərzaq buğdasının siz də dediniz ki, əsasən Rusiyadan həyata keçirilir. İstehsalçılar da o gün məlumatda bir müraciətdə bildirmişdilər. Başqa ölkələrdən ucuz buğda almaq sizcə mümkündürmü? Variantlardan biri sayıla bilərmi? Başqa ölkələrdən buğda, dediyim ki, buğdanın qiyməti dünya bazarı müəyyən edir. Biz yenə də xaricdən nə isə alırıqsa, təbii ki, bu dünya bazarının qiymətlərindədir. Təbii ki, dediyim kimi, burada daha çox alıcının iştirak etməyi bazarda hər hansı bir problemlər aradan qaldırır, qiyməti stabilləşdirir. O baxımdan, bir saniyə. Buyurun. Hə, mesaj gəlmişdi, vacib idi. Yəni, bu canlı yayımın da belə bir xüsusiyyətləri var. Biz, mən istədim ki, Skype ilə qoşulaq və yaxud filan öz işimizdən aralanmayaq, ancaq gəlib sizi şərəfləndirdik, həm də siz bizi şərəfləndirdik. Yəni, biz ticarət üzərində köklənirsə, təbii ki, qiymətlərin uzun müddət sabit qalması üçün Azərbaycanda həm də taxıl fondu var. Ancaq taxıl fondunun idarə olunması yenə də həmin elementlər üzrə. Çünki hər adam, hər mal gətirən taxıl fonduna mal sata bilməz. Yəni, burada da korporativ maraqlar var. Hardan daha çox ucuz alıb, daha baha rəsmiləşdirmək. Eyni zamanda illər boyu Azərbaycana idxal olunan məhsullar, taxıl məhsullar əsas olaraq bu ərzaq buğdası, daha çox 4-cü, 5-ci klas buğdalar idi. Mən zəngə cavab verməliyim, təcili. Bir reklama keçək. Üzr istəyirəm. Keçdi.
Parazi desin, ben de deyim de. Değerli izleyiciler, texniki nasazlıq oldu, üzr istəyirik. Biz devam edirik əvvəlki yerdən. Yəni Rusiyadan biz daha çox ərzaq buğdası istehlak gətiririk. Başqa ölkələrdən ucuz buğda almaq mümkündür mü? Siz də taxıl fondundan danışırdınız. Buyurun. Mən taxıl fondu nəyə yaranıb? Təbii ki, müharibələr zamanı uzun müddət belə problemlər ekstra problemlər ortalığa çıxan zaman ölkənin strateji təminatlarından biri də taxıl olduğuna görə un və digər məhsulların belə taxıl fondu bir fond yaradılıb və hətta belə dünya bazarında belə bizə qarşı embarqa tətbiq olunsa da belə tez bir zamanda əlaqələri bərpa eləmək mümkün deyil də. Başqa ölkələrə əgər Rusiya qərar qəbul eləsə ki, bizə taxıl satmır, biz o strateji ehtiyatlarımızdan ən azı 3 ay, ən yaxşı halda 1 il özümüz özümüzü təmin etməliyik. Ona görə taxıl fonduna bu qədər vəsaitlər yatırılır. Dövlət büdcəsi hesabına vəsait deyək taxılar. Ancaq burada da yenə də problem şəffaf idarə olunmadan və tenderlərin normal keçirilməsi problem olduğundan qaynaqlanır. Yəni taxıl fonduna yığılan taxıl da ucuz vaxt alınmalıdır əslində və mütəmadi olaraq yenilənməlidir. Çünki taxılın bir xüsusiyyəti var da buğdanın. Buğdanın saxlanma şəraiti müasir standartlara cavab verməlidir. Onlar aerasiya və deyək təmizləmə sistemi olmalıdır ki, havalandırma. Taxıl dırnaq arası yanmasın, yanmasın deyirlər buna. Deyək ki, mütəxəssislər, texnologlar. Çünki yanmaq nə deməkdir? Rütubətlik baxımından qızışır və taxıl sıradan çıxır. Bəzən bizim deyək ki, istehlak etdiyimiz məhsulların taxıl və çörək məmulatlarının bir də görürsün, spesifik iyi var. Və bu, o taxılın keyfiyyətsiz olmağından qaynaqlanır. Bəzən o taxıl buğda göbələkliyir. Yəni, buna görə taxıl həm də buğda insan orqanizmi üçün çox vacib olduğununla bərabər, həm də çox diqqət çəkilən uzun müddət saxlanılması üçün ələbə xərclər tələb edir. Ona görə müasir taxıl elevatorları deyirik, biz taxıl saxlanılan yerlər. Yəni, bunlar təbii ki, bizdə indi dövlət hesabına müxtəlif yerlərdə tikilib. Eyni zamanda regionların sosial-iqtisadi inkişafı çərçivəsində müxtəlif rayonlarda da bunun maliyyələşdirməsi həyata keçirilir. Ancaq nə baş verir? Deyək ki, layihələr çox şişirdilib. Həmin sahibkarlığa kömək milli fondundan, məsəl üçün, kiməsə 3 milyon ayırıblarsa, onun 1 milyon yarımını belə mənimsiblər, 1 milyon yarıma da keyfiyyətsiz Çin və Türkiyə vasitəsilə bu bəlkə də Rusiya, yəni istehsalı bir çoxlarını qurublar. Yəni sahibkara da bu sərf eləyib, pul silmə baxımından. Çünki bu bir kampaniyaçılığa dönüşüb. Çünki təsəvvür edin ki, regionlarda taxıl elevatları, bu barədə bir jurnalist araşdırmaları var idi. Mən də təbii ki, mütəxəssis kimi buna şərh vermişəm və araşdırmışam. Taxıl elevatorlarıdır bu. Eyni zamanda xaladinliklərdə, yəni deyək ki, soyuducu ambarlar, bütün regionlar üzrə, əksər regionlarda burada tikilib, ancaq bunlar boşdur, əksəriyyəti boşdur. Və təsəvvür edin ki, elə yerlərdə də bunlar tikilib ki, orada taxıl yoxdur bəzilərində. Yəni, taxıl sahələri bir o qədər geniş deyil. Çünki, misal üçün, bu Qobustan rayonunda, yəni bir Qobustan pis mənada demirəm, onun o Cəllabat deyil ki, o məsəl üçün Sabirabat deyil ki, daha çox əkin sahələri və yaxud Şəmkir deyil ki, orada 30 min tonluq taxıl ambarının tikilməyinə nə ehtiyac var idi? Yəni, söhbət ondan gedir ki, taxıl ambarları harada daha çox tikilir, belə deyək, taxıl saxlanma. Əgər idxaldan asılısansa, bu limanların yaxınlığında, dəmir yol stansiyalarının yaxınlığında və çünki taxılın əsas maya dəyərini artıran o daşıma xərcləridir və saxlanma xərcləridir. Belə olan şəraitdə biz hökumətə nə tövsiyə edirik? Çünki hökumət özü ticarətlə məşğul olmamalıdır, dediniz idxalı əvəz eləmək başqa ölkələrdən nə cür? Təbii ki, Rusiyanın günahı çox böyükdür. Günahı deyəndə öz siyasi məqsədləri üçün bunu istifadə edə bilir. Biz də daha ağıllı davranmalıyıq ki, onun siyasi məqsədlərini biz iqtisadi siyasətimizdən heçə indirək. Aha, izləyicilər yazırlar, tender bəlli bir çətənin əlindədir, xalqın o tenderdən xəbəri yoxdur. Yaxud da izləyicilərinə biri yazıb ki, məmurlar yaralı torpaqları əllərində cəmləyiblər, ona görə bu problem yaranır. Mən isə bildirmək istəyirəm ki, bəzi ekspertlər
onun bahalaşmasını, bu cür iddia edirlər ki, onun bahalaşması xalqla dövlət başçısını üz-üzə qoymaq üçündür. İddia ilə tanışsınız mı? Rahatsız mı? Valla, mən güman etmirəm. Güman etmirəm, belə bir iddialar həqiqətdir. Sadəcə, əksər sahələr Azərbaycanda insarsılıq olduğuna görə, taxıl istehsalçıları da əslində burada, bilirsiniz mi, eyni imkan və şərait hər kəsə yaradılmalıdır. Və o bayaq danışdıqdan sonra un istehsalçıları adından belə bir bəyanatlar yayılır. Təbii ki, hər bir istehsalçı dövlətdən daha çox subsidiya almaq üçün deyək ki, arzu edirlər. Ancaq dövlətin subsidiyası istehlakçının mənafeyinə xidmət etməlidir. Siz əgər bunu önləmək istəyirsinizsə, vətəndaşa, dövlət büdcəsindən maliyyələşən insanlara təbii ki, daha yüksək maaş verməlisiniz. Hökumətin əlində olan proses budur. Eyni zamanda istehsala müdaxilə etməmək. Bax, hökumət iqtisadi prosesləri tənzimləyə bilər. Yəni, iqtisadi metodlarla. İnzibati metodlarla yox. Sən bunu gətirəcəksən, bunu əkəcəksən, bunu eləyəcəksən, yox. Belə olan şəraitdə, təbii ki, mal bolluğu yaranır. Mən hesab edirəm ki, bu iddialar doğru deyil. Bu doğru deyil. Ona görə də həmin iddiaları mən doğru saymıram. Sual verə bilərəm? Hə, buyurun, buyurun. Deputatlar isə yenə də xalq az yesin deyə açıqlamalar verməyə başlayıblar. Məsələn, Eldar Quliyev deyib ki, dünən az yiyin, ehtiyac olan qədər çörək almaq lazımdır. İsrafçılıqdan qaçmalıyıq. Deputatlar niyə ölkədə çox çörək istifadə olunduğunu bilmir? Səbəbini bilmirmi? Yəni, nə üçün insanlar, ölkə vətəndaşı daha çox çörək istehsal yeyirlər? Başqa, yəni, yeməyə heç bir şey yoxdur. Bunu deputat bilmirmi? Tamamilə doğrudur, sual verən şəxs də doğru qeyd edilir. Bizim başqa ölkələrinə nisbətdə istehlak, yəni çörək istehlakımız daha yüksəkdir. Yəni bu həm də əhalinin kasıb olmasının göstəricisidir. Bəli. Yəni daha çox doymaq üçün belə deyək ki, çörək daha çox istehlak edirik. Digər iqtisadi inkişaf etmiş. Onun üçün istehlak səbətinə biz baxanda görürük ki, yəni, hökumətin o normativləri var, hansı ki, Səhiyyə Nazirliyi müəyyən edir ki, deyək ki, minimum istehlak səbəti nədir? Yəni, vətəndaşın ölməməsi üçün, az qaz qalıb ölməməsi üçün aylıq qəbul etdiyi kaloridir. Yəni, hansı məhsullardan daha çox. Yəni, bu mənada tamaşaçı, dinləyici düzgün qeyd edir ki, biz başqa ölkələrdən daha çox. Ancaq BMT-nin bir dünyanın bir standartları var. Əgər ölkə Adam başına 300 ton, daha doğrusu, daha dəqiq 300 kiloqram buğda, taxıl və digər məhsullar, dənli bitkilər istehsal edirsə, bu ölkənin özünü təmin etməklə heç bir həm çörəklə, unla və digər məhsullarla, həm maldarlıq, yəni heyvan mənşəli məhsullarla, ətdi, yağdı, süd və digər məhsullarla öz-özünü təmin etməlidir. Yəni, 300 kiloqram. Biz təsəvvür edin ki, 11 milyona yaxınıq da bizim ölkəmiz üçün ümumilikdə taxıl və dənli bitkilər baxımından 3 milyon 300 min ton ümumi taxıl lazımdır. Yəni, özümüzü təmin etmək üçün. Burada ərzaq buğdası təqribən 1 milyon yarım ton. 1 milyon 500 min də artıq, biraz da artıq. Digərləri arpadır, deyək ki, çovdardır, digər deyən müxtəlif məhsullardır, günə baxan filan, bunların hamısından gedir söhbət, torpaqdan əkilən məsələdən gedir. Ona görə o ölkələr ki, bunu təmin edirlər, təbii ki, onlar ithal məhsul etmirlər. Çünki heyvandarlığın da əksər hissəsi yem baxımından deyək ki, bəzi kəlmələr beynimə rusca gəlir. Deyək ki, furajnı zirno deyirlər də yem taxılı. Çünki ərzaq buğdası əsasən birinci, ikinci, üçüncü sinif ərzaq buğdası. Rusiyanın özündə birinci sinif buğda istehsal olunmur. Əsas olaraq, o da az miqdarda ikinci sinif, əsas olaraq üçüncü sinif. Üçüncü sinif buğdanın təbii bu klikavinə deyirlər, yəni onun yapışqanlığı 23% civarındadır. Və daha keyfiyyətli buğdadan daha çox məhsul alınır. Daha, deyək ki, onun naturası deyilən bir məsələ var. Onun doluluğu da, daha doğrusu, belə izah edeyim,
Ərzaq buğdasının Azərbaycanda yetişdirilməsi mümkündürmü? Mümkündür. Kimsə deyirsə ki, Azərbaycanın iqlim şəraiti və digəri buna imkan vermir, yalan danışır. Azərbaycan nəinki Azərbaycan? Təbii ki, biz Rusiya kimi, yəni böyük əraziyə malik deyilik. Ancaq normal suvarma sistemini normal quraraq, Azərbaycanda mümbitliyi təmin edərək, eyni zamanda mineral və təbii gübrələrlə təmin edərək ölkəmizdə təbii ki, mal bolluğu yaratmaq lazımdır. Çünki əsas olan, bizə lazım olan ilik günün, yəni günəşin verdiyi enerji. Yəni bitkilər təbii ki, enerjini günəşdən alır və torpaqdan qidalanır. Yəni bunu bilmək üçün ciddi kənd təsərrüfatı mütəxəssisi olmağa ehtiyac yoxdur. Yəni bizim hamımızın ata-babalarımız əkinlə, biçinlə məşğul olublar, məhsuldarlığın necə artırmasını yollarını da gözəl bilirlər. Sadəcə olaraq bölgələrdə müxtəlif dövlətin torpaqlarını və digər pay torpaqlarını zəbt edilib müəyyən aqrar firmalar yaratmaqla deyil. Çünki aqrar firma təcrübəsi 82-ci ildə mərhum İSSR-nin, mərhum İSSR-i deyirəm bunu, məşhur ərzaq proqramının qəbul olunan vaxtı sübut olundu. Yəni onlar da Krasnodarda, Stavropolda, cənub bölgələrində daha çox aqrar firmalar yaratmağa başladılar. O böyük kolxozları, savxozları birləşdirərək aqrar firmalar elan edirlər. Ancaq nəticə itibarilə bunlar bir effektivlik vermədi. Çünki rəqabət yox idi. Çünki kolxozun malına, dırnaq arası, o bir ifadə var İsavətin vaxtında, xor baxmayan donuzdur. Yəni kolxozdan uğurlamaq. O mənada indiki aqrar firmalarda, baxmayaraq ki, adı cəlb edicidir filandır, yenə o kolxoz sistemini deyək ki, xatırladır. Baxımdan, iqtisadi inkişaf etmiş ölkələr, özlərini təmin etmiş ölkələrin hamısı fərdi fermer təsərrüfatlarını, ailə təsərrüfatlarını inkişaf etdirməklə özünü təmin edib. Hətta belə keçmiş hissəyədə belə bəyənmədiyim hissəyədə, mən düzü sözü bəzi şeyləri bəyənirəm, bəzi şeyləri bəyənmirəm, mən bunu açıq deyirəm. Keçmiş hissəyədə deyək ki, fərdi təsərrüfatların heysamına 95% deyək ki, tərəvəz məhsullarından vətəndaşlar təmin olunurdu. Yəni, o mövzumuz o deyil. Vaxt təsərrüfatı. Biz deputatların niyə xalqı belə aşağıya açıqlamalar verdiyindən danışırdıq. Amma siz də parlamentə təmsil olunmuşsunuz. Bu səbəbdən soruşdum. Yəni kommunal xərclər bahalaşır, elektrikin, benzinin, nə bilim, hər şeyin qiyməti qalxır və açığı bu kimi məsələlərə sizin parlament tribunasından hər hansı etirazınıza rast gəlməmişəm. Etiraz edirsinizmi bu cür bahalaşmaya? Məsələn, çörək niyə bahalaşır? Gedişatları niyə bahalaşır? Böyük xanım, zəhmət olmasa İnternetə girin, baxın, siz də məndən yeni müsahibətdə müsahib olaraq dəfələrlə müsahibə götürmüşsünüz. Mən həmişə insarsılıqdan danışmışam, həmişə qiymət artımından danışmışam. Hətta belə deputat olamam. Parlamentdən sonraki dövrə bilər. Parlamentin içində. Parlament olaraq. Dünən də baxdım, heç bir çıxışa rast gəlmədim. Yox, siz baxmaya bilərsiniz, sizə rast gəlməyə bilər. Ancaq Milli Məclisdə olarkən mən ciddi qiymət artımının səbəblərini təbii ki, insarçılıqda görmüşəm, dövlət vəsaitlərinin mənimsənilməsində görmüşəm və bütün bunlara görə, bütün tək bunlara görə deyək ki, mənim deputat kimi fəaliyyətimə inzibati resurslarla məhdudiyyət qoyulur. Yəni, söhbət mənim hər hansı bir deputatın fikrinə münasibət bildirim, nəyə getmir. Sizin televiziyanın formatı və oxucu kütləsini, tamaşaçı kütləsini yığmağın formaları var. Bu sizin o şəxsi işinizdir. Mən hər hansı bir deputatın fikrini şərh eləmək üçün gəlməmişəm bura. Mən bir iqtisadçı alim kimi, bu sahənin bilicisi kimi deyirəm ki, Azərbaycanda iqtisadiyyatımız xəstədir. Bu xəstənin müalicəsi üçün, xəstəliyin müalicəsi üçün bu addımlar atılmalıdır. Siz 3-5 holdingi ayaqda saxlamaqla heç bir şeyə nail ola bilməzsiniz. Necə ki, onda bu özünü bürüzə verdi. Yoxsa siz məni müzakirə eləmirsiniz ki, siz deputat fəaliyyəti olan zaman nə fəaliyyət göstərmişsiniz, nə eləmişsiniz, onun hamısı bəllidir. Yəni, regionların qazlaşdırılmamasından bağlı, sizin getmişsiniz, xaricdə də yaşamışsınız, görmüşsünüz də. Həmişə də mən onu misal gətirirəm Rusiyadan. Rusiyanın indi 35% regionları qazlaşdırılmıyor. Azərbaycanda bu proses başlanan zaman, həmin o Milli Məclisin müzakirə olunan zaman, mən bu sualları verirdim ki, niyə siz
bu kadar vesayet ayırırıq. Gürcistan'da ve diğer yerlerde sokar gazlaştırma aparır. Ancak Gelebey'de, Tovuz'da ve diğer yerlerde hansı ki mən təmsil olunuram, mən bilirəm prosesleri. Niye onlarda kentlerde gaz yoxdur, təbii gaz yoxdur? İndi de o yoxdur. Niye vətəndaşlar, regionunda qeydiyyatda olan vətəndaşların hamısı sizin kimi, başkaları kimi, başka jurnalist həmkarlarınız kimi, niye Bakının ətrafına toplaşmışıq hamımız? Çünkü regionda kommunal xidmətlərin, hani mənim deputat olduğum vaxtlar demişəm bunu. Kommunal xidmətlərin əl çatanlığı olmadığına görə, təbii ki, məmur sahibkarlığı olduğuna görə, vətəndaş orada öz torpağını satır və yaxud boş bırakır, gəlir burada bir kirayə ev götürür. Və burada fəhləliklə məşğul olur. Mən bunların hamısını, təbii ki, bizim müzakirəmiz deyir ki, bizim seçki kampaniyamız deyir ki, biz seçki kampaniyasında da məşğul olduk, siz mənim müzakirə edirsiniz belə. Söhbət ondan gedir ki, əgər həqiqətən də internet televiziyaları, həqiqətən mən başa düşürəm, bura sizin belə televiziyalara, nə normal hökumət üzvləri və digərləri, siz sualınızı gedib verə bilmirsiniz. Niyə? Hökumət üzvü çıxıb həftəlik briefing keçirmir ki, siz gedib onlara suallarınızı verəsəniz ki, Hörmətli Kənd Təsərrüfatı Nazirliyi, niyə soğanın qiyməti bazarda 5 manat olan kisəsi aqrar ticaret vasitəsilə, hansı ki siz yaratmışsınız, mən deyirəm qeyri-qanunu yaradılıb. Onun vasitəsilə imişlinin uşaq bağçasına gedir, 35 manata rəsmiləşdirilir. Niyə bu sualları gedim orada, briefinglər keçirsinlər, versinlər, niyə vaxtilə Əhməd Əhməzədinin onun davamı olanda, siz gedin sual verin ki, niyə Saatlı rayonunda insanlar çıxırlar, nümayiş edirlər, Uşaq yaradılsa biz o sualları verəcəyəm. Yox, yox, siz məndən soruşursunuz ki, siz bu deputat olanda nə deyirsiniz? İndi təsəvvür edin ki, indiki deputatların %100-ü də səhərdən axşama danışsalar da belə, heç bir vaxt xeyri olmaz. Yəni, deputatın, Milli Məclisin özünün səlahiyyəti qanunvericiliklə yoxdur. Belə deyək, kağız üzərində var idi mi? Bizim vaxtımızda müəyyən qədər var idi. Və hesablanma palatası Milli Məclisin orqanı olaraq hər hansı bir suallara və digərlərə cavab verirdilər. Səsəfərin Maliyyə Nazirliyinə suallar verilir, cavab verilirdi. Ancaq bizdən sonra nə baş verirdi? Maliyyə Nazirliyi deputata deyir ki, yəni açıq elə onları da araşdırın da. Niyə nazir deputata deyir ki, siz yalan danışırsınız və yaxud bunu gəlin siz bizə öz kabinetimizdə sual verin. Yəni məlumat almaq istəyirsiniz. Yəni bunlar açıq məlumatlar gedir, o jurnalistlerin bəziləri çəkir, qoyurlar. Çünki, dediyim kimi, əgər seçkili orqana xalq tərəfindən o vətən, o deputatlar seçilməyiblərsə, onlar da sualı verə bilməzlər. Yəni siz indi cəmiyyətə bizi hər şeyi açıqlayırsınız. Təbii ki, mən də onun tərəfdarıyam. Deputatın gərək bir səlahiyyəti ola, çünki arxasında seçicinin sözünü deyə bilsin. Bu yoxdursa, siz nə qədər danışsanız da, mən nə qədər danışsam da, heç bir əhəmiyyəti olmaz. Çünki hökumət kollegial qurum olmalıdır. Hökumət kollegial məsuliyyət daşımalıdır. Necə ki, Gürcüstanda. Nazirlər kabineti Gürcüstanda 11 nəfərdən ibarətdir. Hörmətli Röya xanım. Baş nazir var, baş nazirin 2 müavini var ictimai əsaslarla. Ölkənin prioriteti müəyyən olunur. Hər iki nazir, o, hər də nazir postu daşılır. Onlar o baş nazirin müavini kimi azad vəzifələr deyil, maaş almırlar. İctimai əsaslarla, bunun fərqi budur. Və onlar koordinasiyayla məşğuldur. İndi götürün bizim Nazirlər Kabinetinin başçısını və yaxud onun müavinləri. Həmin sahələrə cavab verən, sosial siyasətlə bağlı, siz də digərlərlə, sağlamlığınızla bağlı dəfələrlə müraciət edirsiniz, danışırsınız, başqalarında müzakirələr edir, bacardığınız platformalarda. Ancaq səhiyyə siyasətinə və təbii səhiyyə naziri və digər cavab verən baş nazirin müavini var. Gedib ona sualınızı versəniz ki, siz bunu nəyə, bu işlə məşğulsunuz? Və yaxud aqrar sahəyə cavab verən baş nazirin müavini var. Və o bilirmi səlahiyyəti nədən ibarətdir? Yəni, onun sualı da mən cavab verə bilməyəcəm. Bax, onda sualı sizin yanınızda, sizin dəvətinizi qəbul edib mən gəlmişəm. Mən əslində, sizə də dedim, internet televiziyalarının əslində mən getməyin. Yəni, internetdir, imkan var. Məsafədən virtual, mən iş vaxtımı sərf edir. Onda sonuncu sualı verəcəm. Sonuncu sualınızı verirsən, mən də sizinlə sağollaşım gedim. Tamam, Qazaxıstanda yəqin ki, baş verənlərdən xəbəriniz var. Əhali bahalaşmaya etiraz olaraq küçələrə çıxıb. Bahalaşma Azərbaycanda da gedir və biz səhərdən o bahalaşmadan danışırdıq. Bu bahalaşmanın fonunda ekspertlər Qazaxıstan nümunəsi sosial şəbəkələrdə müzakirə edirlər, paralellər aparırlar. Sizcə Azərbaycanda da bu cür etirazlar realdır mı? İstənilən ölkədə İstənilən etirazlar, sosial etirazlar təbii ki, sosial siyasətin nəticəsində baş verir.
Mücəssisən, sosial siyasət də iqtisadi siyasətin davamıdır. Yəni, hökumət insanları təmin edə bilmirlərsə, təbii ki, bugün 5 dənə narazı da varsa, sabah 15 dənə olacaq. Bu narazılığın qarşını almaq üçün müxtəlif iqtisadi islahatlar apardı. İnsanlara daha çox gəlir əldə etmək üçün fürsət tanımaq lazımdır. Bayaq dediyim sözün əvvəlində də başladım. Rəqabət, rəqabət, rəqabət. Hər kəsə pul paylamaqla heç bir hökumət tarixdə nəticəyə nail olmuyor. Ancaq hökumətin bircə funksiyası var. Vətəndaşlar daha çox pul qazansınlar, şirkətlər daha çox pul qazansınlar. Yəni, sosial ədalətlilik bölüşmə olsun. Yoxsa 5 məmur, 10 məmur, 20 məmur daha çox qazanıb oliqarx həyatı sürəcəksə, təbii ki, 100 minlərlə vətəndaş gündə çörək pulunla fikirləşəcək ki, mən necə ailəmi dolandırım, təbii ki, bunun sonunda gəlib bu Qazaxıstan variantı olur. Və heç ölkə bu məsələlərdən, sosial təlatümlərdən suğurtalanmıyor. O ölkələr suğurtalanıb ki, orada hakimiyyət qolları bir-birinə nəzarət etmək funksiyaları var. Onu həyata keçirə bilirlər. Yəni, bugün Gürcüstanda bir problem varsa, hökumətə qarşı və deyək ki, mitinglər varsa, təbii ki, hökumət istifaya göndərilir. Hökumət dedikdə Nazirlər Kabineti nəzarət tuturur. Bir məsuliyyəti hər kəs bir nəfərin üzərinə yükləməklə, bu məsələyə flankət cavab deyirdi, yəni ölkə başçısı olsun və ya digər olsun, bu geci tezi mən deyərək, mən hər şeyi yaxşı bilirəm demək düzgün deyil. Mən də çox şeyi bilmirəm. Hökumətin üzvlərinin əksəriyyəti bəlkə də məndən də bu problemləri daha yaxşı bilirlər. Ancaq bunu təşəbbüs göstərib, bunu həyata keçirmək, yəni öz vəzifəsindən atılmaq qorxusunu dilə gətirməyəcəksə, deməli proseslər öz-özlüyündə o problemlər xalçanın altına yığılacaq. Yəni, bunun yeganə yolu kollegial qərarların qəbul olunması. Oturub, müzakirə olmaq lazımdır. Media haqqında qanun qəbul olunur, müzakirə edilən səbəb nədir, filan nədir. Yəni, söhbət ondan gedir, iqtisadi siyasətdən də ölkənin qüdrəti ondan asılıb. Mən heç vaxt, həmişə də bunu deyirəm, bizim bu qədər milyardımız var, biz güclüyük demək doğru deyil, doğru yanaşma deyil. Bizim o milyardlarımız bizim iqtisadiyyatın nə qədər qatqı saxlayır? Niyə vətəndaş gedib 15-20% sahibkar gedib kredit götürməlidir? Və vətəndaş gedib 30-40% ipoteka kredit götürməlidir ki, mən gedim ev alım, mənzil alım falan. Bunun hamısının içərisində dediyim kimi, həm də sosial siyasət dediyim, bugün 5 jurnalistə mənzil verəcəksən, sabah 50 jurnalist istəyəcək. Sabah 50-sinə verəcəksən, 500 istəyəcək. Vermədiklərin narazı qalacaq. O cürlərdə subsidiya da onun kimi. Bugün hər hansı bir siyasi partiyaya müxalifət adından vəsait verirsənsə, daha çox istəyəcək. Bunların yanından kiməsə bir mandat verib parlament jurnalisti yalan eləməklə iş düzəlməz. Təkrar edirəm, heç bir kəsə qanun icazə vermədən hər hansı bir imtiyaz tanımaq olmaz. Hər hansı bir sosial qrupa və digəri, bugün bir qrupa sən köməkləyəcəksən, ancaq o qrupların yaşayıb yaratmaq və inkişaf eləmək, daha çox vəsait qazanmaq, o qazandığı vəsaitdən də dövlətin vergisini ödəmək, sən dövlət olaraq tələb eləməlisən. Yəni, iqtisadi inkişafın da, sosial siyasətin də, Qazaxıstan variantının olmamasının da yeganə formulu budur. Ona görə vətəndaşı dinləmək lazımdır. Əgər, Röya xanım, təkrar edirəm, bəzən bunu misal çəkirlər. Əgər sənə qarşı bir nəfər də etiraz edirsə, bu etiraz edənin yox, sənin problemindir. Sən bugün mənə qarşı etiraz edirsən, misal üçün də mən deputatam və yaxud nazirəm və yaxud hər hansı bir qurumun rəhbəriyəm və yaxud özəl şirkətin rəhbəriyəm. Bu problemi dinləyib onu aradan qaldırmaq lazımdır. Etirazçılar çoxdur və yaxud azdır məsələsi. Bu dünyanın qlobal maştabda bunu mümkün ola bilməz proqnozlaşdırmaq. Bugün 5 nəfər etiraz edirlər bilər ki, sabah 5 milyon ola bilər. Yəni bunu heç kəs yaddan çıxartmasın. Ona görə heç bir ölkə hər bir şeydən sığorta olunmuyor. O ölkələr sığorta olunub ki, təbii ki, orada demokratik institutlar var, kütləvi informasiyası varlar, qeyri-hökumət təşkilatları var, o cəmiyyətin təzyiqini aşağı salmaq. Eyni zamanda dediyim kimi, əsas olaraq konstitusion quruluşda hakimiyyət qollarının bir-birinə nəzarət funksiyaları var. Mən bunu icad edilməmişəm, mən bunu özümdən danışmıram. Bunu illər boyu, 10 illiklərdir, bunu ictimai siyasi həyat digər ölkələrin timsalında bunu sübut edir. Yəni bizdə ay heç nə olmaz, falan eləməz, bu arxayınçılıq lazım deyil. Təbii ki, insanların yaşayış minimumu təmin etmək hökumətin borcudur. Ancaq mən də hesab edirəm ki, bunu iqtisadi yollarla təmin etmək lazımdır.
Kiməsə 5 manat, 3 manat verməklə bunu həll etmək mümkün deyil. Tamam. Təşəkkür edirəm, sağ olun. Dəyərli Reaksiya TV izləyiciləri, efirdə siyasi reaksiyaydı. Studiyada aparıcınız mən Röya Rəfili. Qonağımız isə iqtisadçı ekspert Nazim Bəydəmirlidir. Biz onunla onun qiymətinin bahalaşmasını, çörəyin bahalaşmasını müzakirə etməyə çalışdıq. Hələlik.